Hər daşı, hər küçəsi azadlığın izi ilə bərpa olunan, eyni zamanda yeni quruculuq ruhu ilə nəfəs alan məkan. Tikinti poligonu kimi görünən və Şərqi Zəngəzurun ən kilid nöqtələrindən biri. Zəngilan, 30 illik işğaldan sonra azad edilmiş, bugün yenidən qurulan və tamamilə dəyişmiş şəhər. Strateji coğrafi mövqeyinə görə fərqlənən Zəngilan təkcə Şərqi Zəngəzurun deyil, bütövlükdə regionun qovşağına çevrilməkdədir. Gəlin görək, Zəngilanda görülən son təmir bərpa işləri nə yerdədir? Şəhərin birinci yaşayış məhəlləsi ərazisindəki binalarda tikinti işlərinin 80% yekunlaşıb. Zəngilanın mərkəzində yerləşən ilk yaşayış məhəlləsi 2 hektar ərazini əhatə edir ki, burada da 12 binanın tikintisində son tamamlama işləri həyata keçirilir. Birinci yaşayış məhəlləsində 12 bina nəzərdə tutulubdur. Bu 12 binadan 8 bina demək 2 mərtəbəli mənzillərdən ibarət olacaq. Qalan 4 binada standart tipli mənzillər olacaq. 2, 3, 4, 5 otaqlı mənzillər. Burada 104 mənzil olacaq. 104 mənzil, 104 ailə deməkdir. Və mənzillər 2 və 3 mərtəbəli binalarda olacaq. Ailə tərkibinə uyğun olaraq gələcək sakinlərinə veriləcək evlərin qaba və fasad işləri yekunlaşıb. Ərazidə sahə daxili kommunikasiya işləri və daxili bəzək işləri davam edir. Birinci yaşayış məhəlləsindəki 2 mərtəbəli mənzillərdən birindəyik. Bu gördüyümüz otaq birinci mərtəbədədir və bu studiya otaqdır. Burada həm qonaq otağıdır, həm mətbəx olacaq burada. Mətbəx üçün nəzərdə tutulub və daha sonra birinci mərtəbədə bir kiçik həcmli otaq var və digər qovşağıdır burada. Eyni zamanda binalarda minimalist və müasir yanaşmalar üstünlüyü təşkil edir. Bu isə ikinci mərtəbədir. İkinci mərtəbədə belə bir orta ölçüdə otaqdır. Beləliklə, ikinci mərtəbədə 4 otaq var. Kifayət qədər işıqlıdır. Pəncərəsindən şəhər məktəbi görünür. Və nəinki şəhər məktəbi, hətta diqqətlə baxsaz Zəngilan məscidi də görünür. Möhtəşəm bir mənzərədir. Dağlar, məscid, məktəb, bundan gözəl nə ola bilər? Yaxın zaman kəsiyində inşaat işləri bitdikdən sonra Zəngilan şəhərindəki birinci yaşayış məhəlləsinə sakinlərin köçü nəzərdə tutulur. Zəngilan indi tamamilə yenidən qurulma mərhələsindədir. Buradakı geniş və müasir yenidən qurma işləri nəticəsində yeni yollar çəkilir, müasir yaşayış kompleksləri və yaşayış obyektləri tikilir. Gələcəkdə Zəngilanın mərkəzi olacaq bu yerlərin necə olacağını düşünmək belə həyəcan vericidir. Bura Zəngilandır. Uzun illərin həsrətindən sonra öz sahibinə qovuşan torpaq. Biz isə qaldığımız yerdən davam etməyə gəlmişik. Vurğun Mədətov, Emin Fərzəliyev, Səfər Nəzirov, İTV Xəbər.